Canım bilsen bunu neyim ya? Canım bunu da bir de suç yok. Video elektrik ha o. Gülüm kardeşim. Ah o kenti. O çaydı buranın böyle ahır Şirlaniye giden yoldu. Abi de rahmetli babamı. Halkın o yukarıda Mehmet'in. O evin yasının adı Mehmet. Mehmet'in evi oradadır. İlə bil qəbrlərin əyəq tərəfində duranda. Birinci, ikinci və üçüncü qəbir. Allah rəhmət eləsin. Allah bütün ölənlərə rəhmət eləsin. Babayev Abdüləli Oruc oldu. 1913-1981 oğlu sahibdən yadigar. Dəqiq oxumur. Bu orucun oldu. Şavirdinin. Bu oruç. İkinci. Demek o bir, o iki, o ise üçüncü qəbir. Demek bir de Həmərsin düzü ortada bitir.